Övladımız olanda anam dedi ki, gecə bir neçə dəfə durub uşağın bezini dəyişəcəksən. Yuxusuz qalacaqsan. Həm də fasiləsiz gecə yuxusu uşağın sağlam inkişafı üçün çox vacibdir. Bəli, anam dedi, gəlim kömək edim. Amma düşündüm ki, özüm öhdəsindən gələ bilərəm. Və belə də oldu. Çünki Pampers-lə balam cəmi bircə bezlə bütün gecəni rahat yatır. Çünki Pampers 3 xopdurucu kanalı sayəsində mayonez sürətlə içinə çəkir və bez boyu bərabər yayır. Beləcə Pampers 12 saat edək etibarlı quruluq təmin edir. Bir Pampers, bir qayğısız gecə. Özü də su qiymətinə. Pampers-lə keyfiyyət sərfəlidir.